Uzarda narkotik vasitənin təsiri altında avtomobil idarə edən şəxs qəza törədib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan Regional Qrupundan Kanal 13-ə verilən məlumata görə, avqustun 21-də saat 20 radələrində Uzar rayon polis şöbəsinə rayon sakini Zaur Əliyevin idarə etdiyi nəqliyyat vasitəsilə qəza törətməsi barədə məlumat daxil olub. Daxil olmuş məlumatla əlaqədar rayon polis şöbəsinin Dövlət Yol Polis Bölməsinin əməkdaşları qəzanın baş verdiyi ərazidə olub və müvafiq araşdırma aparılıb. Araşdırmalar zamanı Zaur Əliyevin sürücülük hüququ olmadan həmin nəqliyyat vasitəsini idarə etdiyi məlum olub. Bundan əlavə sürücünün narkotik vasitə qəbul etməsinə dair şübhələr olduğundan o tibbi müayinədən keçirilib. Müayinənin nəticəsinə əsasən onun narkotik maddə olan heroin istifadə etdiyi məlum olub. Zaur Əliyev barəsində toplanmış materiallar hüquqi qiymət verilməsi üçün Uzar rayon məhkəməsinə göndərilib və o məhkəmənin qərarına əsasən 7 gün inzibati qaydada həbs olunub, deyə mətbuat xidmətindən bildirilib. Uzar rayonunda narkotik vasitə təsir altında avtomobil idarə edərkən avtoqəza törətmişəm. Əməlimdən peşmanam, heç bir sürücülərdən narkotik vasitə qəbul etmək məsləhət görmürəm.